Burad, burada bu Sumqayıtda bu sahildir, kimdir bu idmançı deyir, nə deyir, bu dar turşiyi geyinir, parkın ortasında zadda gəzir, bu götünü başını oynadı. Ona denən yetim deyir, sənin bacının 40 dəyinə tökülür. Başa düşürsən, ama belə də deyil. Ona denən ananın ağzına qıtarım. O kime ki, deyirsən, Rüfətin də arvadının ağzını sıçım, kızını sıçım. Ölüsünü dirisini sikim. İmini sən sahilə görə. O Gəncəli Orxan adı seçsən. O Orxan da başını ağzını sikim. Ne kadar o Gəncədə sən sözünü deyən var sahil, sən padişka eləyən var, onu da başını ağzını sikim. Yaxşı mı? Zırıq bilə, sikim sənin bilə, qandom bilə, niyyəti vinni pidir. Ölümün pambığına qıtarım bilə. Sən göt, məni tanımısan, eləmisən. Hayatta mənimle rastlaşmayıbsan. Absolutno biz bir-birimizi tanımırıq. Sikim ölümün ağzını sənin. Nə ora amcıq bilet. Gişdi Allah, sən asıl qeyrətdən danışdın. Sikim ananı bacını sən bilet. Qəhbə bilet o başının dalından çıxan saçı götürüb sikimə vurub bıraxaram bilet. Ölümün ağzına qıtararam səni. Sən o Bakıda mağaz aşağı eləyən darvadını sikərəm sənin də. Sikim sənin hər şeyini bilet. Nəslini, kökünü sikim. Sən yetim tanıy, sənə cırıq girib yetim hiss eləmirəm. Yetimi sikini yiysən bilet. Yetim avara kimi tanımayan arvadın uşağını sikərəm, hə? Anasını sikərəm buram oy. Başa düşürsən, kim deyə kimi götür gəlsin lan, hə? Sikim bacınızın ağzını bilet. Qəhbə cırıq, dünənə kimi mənə səsimi qoyub orada burada götünü sikdirirdin. İndi yetim hiss eləmirsən. Ağzına verim. Sikim ölümü dirini. Ananı, bacını. Varını, yoxunu, nəslini, kökünü sikim. Ged indi peysər kimi yaşa, sikim sənin əzlərinin ağzını. Mənim sikimi yiyir, məni hiss eləmiyən bilet. Oğlan bırak, pramı dama boyunu sikərəm bilet. Qapısından girib çıxanını sikərəm. Başa düşürsən, sizin aqsaqqal dediyinizi mən qılım almamışam, hə bilet. Siz kimsiniz, hə, mən hiss eləmişsiniz? Götdü oğlan var, gəlin görüşəyin, lan, 10 ildir. Sikib bacınızı, biletin qiymətin biri 100 dollardır bilet. 200 dollarınız yoxdur mu? Sikim ananızı, bacınızı.